Bakı metropolitenində Bənövşəyi xətt üzrə B4 stansiyasının tikintisinə başlanılıb. Burada tikinti quruntda divar üsulu ilə aparılır. Stansiya kompleksinin ümumi ərazisi 170 metrdir. stansiya kompleksi üç inşaat zonasından ibarətdir. 1-ci zonada tikinti quraşdırma işlərinə başlanılıb və örtüyün armatur karkaz elementləri yığılır. Bir hissəsi isə artıq betonlanıb. Stansiyanın dərinliyi 29-32 metrdir. Bu stansiyada əvvəlki Əcəmi və 8 Noyabr stansiyaları kimi yeni bir üsulla tikilir. Yəni ənənəvi olmayan bir üsuldur bu. Bu deməli qrunda divar üsulu ilə tikilir. Yəni aşağıdan yuxarı yox, yuxarıdan aşağı tikilir bu e, stansiya. Bu stansiyanın üç üst, müəyyən üstün cəhətləri var ki, mürakkəb geoloji şəraitdə, hidrogeoloji şəraitdə bu üsul təhlükəsiz olduğuna görə və e, tikinti sahəsi çox kiçik olan yerlərdə bu üsuldan istifadə olunur. Kompleks 4 səviyyədən ibarət olacaq. Ən, ən aşağı mərtəbədə sərnişin platforması, 144 metrlədən ibarət 140 metrlədən ibarət sərnişin platforması olacaq gözləmə zalı. Ondan yuxarı mərtəbələrdə 4 4 mərtəbədə keçid keçid səviyyəsi, texniki otaqlar və vestibül səviyyəsi yerləşəcək. Platforma səviyyəsində qatarların hərəkət edəcəyi stansiyaya yolu və gözləmə zalı yerləşəcək. Platforma bənövşəyi xəttin digər stansiyalar kimi 7 vaqonlu qatarlar üçün nəzərdə tutulub. Hazırda stansiyada torpaq qazma işləri ilə dəmirbeton işləri paralel aparılır. Stansiya 4 mərtəbədən ibarat olacaq. Əlillərin sərbəst düşüb çıxması üçün də nəzərdə tutulub. Həm əlillər arabalarının rahat hərəkəti üçün pilləkanların yanında, əlillər arabalarının hərəkəti üçün solaqlar nəzərə tutulub, həm də liflər nəzərə tutulub ki, o liflərdən rahat düşüb çıxa biləsinlər. Stansiyanın 4 giriş-çıxışı yerüstü sahədə avtomobildən hərəkət tərəfinə rahat və təhlükəsiz keçidi təmin edəcək. Burda da səviyyədən səviyyəyə keçid məqsədi ilə ekskalatorlar quraşdırılacaq və pilləkanlar inşa olunacaq. Əlil arabalarının stansiyaya düşürilməsi üçün liftlər quraşdırılacaq. Qeyd edək ki, B04 stansiyası Metropolitenin 28-ci stansiyası olacaq. Milo Fərzəlim Zaurəliyev, Space xəbər.